Salam değerli emetenlerim, salam Azerbaycan. Bildiğiniz kimi Tofiq Yaqubulu İlham Əliyevin zindanlarındadır ve Tofiq Yaqubulu kimi yüzden artık hele Avrupa'nın tanıdığı siyasi məhbuslar var ki İlham Əliyevin işkencesi altındadır. Tofiq Yaqubulu'nun dünən çıxışını gördünüz. Tofiq Yaqubulu'nun kızının harayını gördünüz. Tofiq Yaqubulu'nun dünənki daha doğrusu çıxışını yox. Dünənki Tofiq Yaqubulu'nun vəziyyətinin ağırlaşmasını, sudan da imtina eləməsini gördünüz. Hər kəs duydu, hər kəs eşitdi. Ailəsinlə görüş verilmədiyinə görə sudan da imtina eləyən Tofiq Yaqubulu artıq beyninə qan sızmaq üzrədir. Tofiq Yaqubulu'nun beyninə qan sızmaq üzrədir. Artıq bunu Gültəkin xanım da həkimlərlə əlaqə saxlayaraq paylaşıbdı. Tofiq Yaqubulu'nun ölümü nəyə baş verə bilər? Əli Kərimli də bir neçə saat bundan qabaq yazdığı statusda birbaşa siyasi böhrana mesaj verdi. Ana müxalifət partiyasının, yəni tək bir dənə müxalifət partiyası var Azərbaycanda. Mənim tanıdığım o da Xalq Cəbhəsidir, onun başında duran Əli Kərimli. Əli bəy Kərimli siyasi böhrana səbəb olacağını bildiribdir. BMT bu barədə işləyir. Nə dərəcədə güclü işləyəcək, nə dərəcədə zəif işləyəcək onu zaman göstərər. Çünki bütün dünya devletlerinin başı Ukraynanın bu Rusiya arasında gedən savaşa qarışıbdır, əzizən vətənlərim, dəyərli soydaşlarım. Sadəcə biz blogerlərlə məsləhətləşdik. Bir neçə blogerlərlə, hansı ki Azərbaycan ən azı 30-40-50% auditoriyanı əlimizdə cəmləşdirmişik, bizlər səsləndik, daha doğrusu məsləhətləşdik. Tofiq Yaqubulu hər an ölə bilər, Tofiq Yaqubulu dünyasını dəyişərsə, hər kəsi üsyana qaldıracağıq gecə ilə. Həmən gecə hər kəs üsyana qalxacaq. Gecə bəqabir. Bu niyə görə Tofiq Yaqubulu ölməlidir ki, cəmaat üsyana qalxsın? Əzizim vətən, dünya xalqlarının əksəriyyəti belədir. Hələ biz daha da beləyik. Öləndən sonra kimlərisə qədrini bilirik. Öləndən sonra deyir ki, o öldü, cuşa gəlirik və deyirik ki, mən ondan artıq deyiləm ki, mən də ölə bilərəm. Mənim də canım fəda olsun bu xalqa, bu millətə. İlham Əliyev ilə düşünür ki, bəlkə də Tofiq Yaqubulu agresiv siyasətindən İlham Əliyev bəlkə də elə düşünür ki. Bu nə qədər ki Putin 2-3 aya beli qırılmayıb, sınmayıbdır, birisi də apaçilər də gəlir da. Ukrayna, həmişə birisi də Ramştayn toplantısından qabaq. Rusiya mülki əhalini hədəf alır, dünya daha da agresivləşir, dünya daha da dəhşətə gəlir və Rusiyanın üzərinə daha da hücumlar edirlər. Bilirsiniz, Putin ancaq Rusiyanı məhv eləmək üçün ora təyin olunan bir adam idi. Əvvəl bu Avropa ölkələri də biraz qorxdular, sonra dedilər, narahat olma, Putin bizim adamdır. Kef eləyin, ki Rusiya parçalanacaq, hər əziz 2-3 dənə ölkənin sərvətini idarə eləyəcəksiniz, belə necə lazımdır, oranı da yaşadın, özünüz də yaşayın. Uzun sözün qısası, bütün dünyanın yarıdan çox qızıl brilyantı Rusiya ərazisindədir. Ən bahalı qızılı, ən bahalı brilyantı. Nə danışırsınız siz? Nə də Putini orada elə belə saxlamayıblar bu qədər ilə, elə belə İngilisin gücündən ora gəlmədi, hamısı taktikadır. Əzəmədən neysə dünyanın başı qarşıb Ukrayna savaşına. Başa düşdük, gözəl də irəliləyişlər olacaq inşallah. Və İlham Əliyev çox güman ki, istəyir ki, bu Rusiya hələ ki dağılmayıb, hələ ki Putin can üstədi, hələ ki Erdoğan can üstədi, Tofiq Yaqubulu kimlərini belə sıxışdırmaqdan, müxalifəti məhv eləməkdən müxalifətsiz bir iqtidar, yəni Ərəb ölkələrində kim elə bir iqtidar yaratsın, güya Amerikada bunu dəstəkləyəcək, güya Amerikada deyəcək, daha bundan başqa müxalifət yoxdur da, o kraliyyətliyini də elan eləsin, qalsın orada. Belə düşünür də İlham Əliyev. Əlbəttə ki, Netanyahu da gəldi, Netanyahu Mehribanın sevgilisidir. Netanyahu Mehriban Əliyevana yata yata çaldıra gəldi Netanyahu. Bütün senatorların bir neçəsində də Mehribanı korrupsiya əlaqəsində qoşdu. Bunu siz də bilirsiniz, mən də bilirəm bunu. Bunu hamımız bilirik. Yəni elə düşünürlər də, bunları özünü Allah hesab edir. Bunların trilyonları var, 100 milyardları, trilyonları var bunlar. Əliyevlə, belə düşünürlər də.
Ona görə 15 nəfəri siyahı çıxardılar Avropadakı bloqerlərin öldürülməsi. Siyahı da artıq dəyişiklik elədilər. Bəlkə dəyişiklik eləmədilər. Mənə çatan məlumata görə bizim mənlə bir hərəkət edən 4 bloqer: Mirzəli, Tural Sadıqlı, Elşad Məmmədov, Qabil Məmmədov. 4 nəfərdən biri təcili öldürülməsi göstərişi verildi İlham Əliyev, Mehriban Əliyeva tərəfindən. Zaten başkalarını bu qədər adamı niyə öldürsünlər ki? İlham Əliyev kimi vurmaq istəyir, onları vururlar da. İlham Əliyev Qabili vurmaq istəyir, Qabili vururlar. Əli Kərimi vurmaq istəyir, Əli Kərimi vururlar, söylər. İlqar Hacıyev İlham Əliyev vurmaq istəyir, hakimiyyət silkələyir İlqar Hacıyev, İlqar Hacıyev vururlar. Daha ki, bunları İlham Əliyev işləyirlər ki, bunlar daha nəyə lazımdır ki, bunları Mehriban İlham öldürtürsün da. İstədiklərini alıblar, istədikləri kimi fırladırlar. Dəyərli soydaşlarım, Tofiq Yaqublu ölsə bir neçə bloger üsyan deyəcək həmən gecə. Hazır olun üsyana. Üsyan deyəcək, hazır olun üsyana. Bir neçə bloger üsyan deyəcək. Hazır olun. Allah eləsin ölməsin. Bu vaxt üsyan bizə sərf eləmir. Bu vaxt üsyan bizə sərf eləmir. Allah eləsin ölməsin. Çünki bizə üsyan, inqilab ən tez mart ayından sonradan, yəni Rusiyanın beli qırılmalıdır, beli qırılmalıdır. Yəni onu da götürüblər mart, may ayında, ən gecə avqust ayına qədər Putin, Rusiya paramparça olacaq. Ona görə gözləyirlər. Yəni ona görə bu boyda silahları daşıyıb yığırlar. Ən ağır silahları yığırlar. Yəni, Ramştayn bu toplantı var, 20 yanvarda olacaq. Vay, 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 vay. Təsəvvür eləyin ki, 15-idir. Özdə dünən partda atdılar ki, 6 gün ərzində Ramştayn toplantısına qədər bütün dünya baxsın o mülk əhalinin necə qətliyama uğramasına Ukraynada. Hamı görsün, baxsın, daha da Rusiya qəzəbi oyansın. Bəli, Putinin bütün siyasəti Amerikanın maraqlarına hesablanır. Dəyərlənmədənən deyirli soydaşlarım, Kaka Tofiq Yaqubun beyninə qan sızmaya, bir şey olmaya, amma plansız bir şey olsa plansız ayara qalxma ola bilər. Bunun anonsunu Əli Kərimdə verib üsyana, hər ehtimala qarşı üsyana hazır olun. Xalqın qarşısına keçən parçalanmalıdır. Xalqın qarşısına keçən, bilirəm, olsa xalqın çoxsu intihar həddindədir, artıq bura bezib, bura bezib. İlham Əliyev də məsləhət bilirəm ki, belə bir vaxtda ancaq bu xaos, siyasi qarşı Tofiq Yaqubun ölməsi, xalqın qarşı durmaya sürüşlənməsi sənə sərf eləməyəcək. Onsuz da tərtər hadisələrindən belə hamını da Xəlil Rza Ulu Türkün ölməsindən tutmuş, Elçi Bəyin ölməsindən tutmuş, bütün bu siyasilər, generallar, Polatəş, yüzlərlə adam öldürmüşsünüz, minlərlə adam öldürmüşsünüz, hətta atan öldürdüyünə görə də cavab verəcəksən. Ta Sumerlərin vaxtından, ta bilirsiniz Hititlərin vaxtından atanın günahlarını, cəzasını balası çəkirdi. İlham Əliyev, atanın da cəzasını çəkəsən. Ömrün yetməzsə, səni öldürsələr, çünki Putinə yaxın olan Putinin sirrini bilən hər kəs ölür. Nə qədər olmasa dünyanın senat hörmətli adamlarından korrupsiya əlaqəsinə girmişsən. Bu sirrlər məhkəmə qarşısına çıxmamaq üçün birinci səni öldürmək istəyəcəklər İlham Əliyev. Elə Mossad birinci Mehribanı öldürmək istəyəcək. Çünki qolu qandallı Mehribandan mən soruşacağam ki, Netanyahu ilə həftələrlə neynirdin gecə səhərə kimi? Yəni sizi öldürəcəklər onsuz da. Amma öldürsələr, balalarını sizin cəzanızı çəkəcək. Sırq eləyin burada Mehriban. Qulaqlarından 7 dənə deşik açdırmışsan. İlham Əliyev, sən də açdır qulaqlarından deşik. Yaxşı-yaxşı eşidin ha. Xalqımız hər ehtimala qarşı üsyana hazır olsun. Ancaq birlik, bərabərlik, idarə olunan hərəkət olmalıdır. Xalq cəbhəsi avanqard olmalıdır. Müsavatın başqanına azada fikir verməyin. Hamısı hakimiyyətin adamıdır. Ölkədə xalq cəbhəsindən başqa hamısı hakimiyyətin adamıdır. Amma partiyalarda qeyrətli oğul və qızlarımız var. Partiyalarda olan qeyrətli adamlar xalq cəbhəsindən irəli gedin. Olsa mən bilirəm ki, mən sizə o partiyalarda olsanız da sizi qabağa çəkəcəm. Narahat olmayın. ADR-dəkilər, müsavatdakılar. Qalanlar hamısı İlham Əliyevin adamıdır. Bütün partiyalar, bütün medyalar ancaq xalq cəbhəsinə, Qabil Türkoğlu kimi birlikdən, bərabərlikdən yan olan, məni kimi insanları fikirlərini bölməyə, parçalamağa, insanları fiziki və şuurlarını parçalamağa hesablanır. Ona görə heç nəyə inanmayın.
Bir dənə xal cəbhəsinin hərəkatı, xal cəbhəsi, bir de Qabil ve Qabil'den addımlayan blogger. Yani zaten de Azerbaycan'ın medyasının, baxılan medyasının 90% Ali Kerimli'ni Qabil izleyir. Bizim blogerler izleyir. Yani bu mənlə hərəkət edən blogerler. Ona göre hazır olun her ihtimala karşı. Sizlerden çok çok özür istedim. Mən indi çok büyük sənətler işlemeliyim. Videolar, kadrlar, onların tərcüməsi. Bilirsiniz ki, burada bir gədə var. Gədə var. Almanya'da. O Ruslan Cəlilov deyilən bir gədə var. O gədəni polisə vermişik. Sadəcə sənətləri hissə-hissə verməliyik de. Mən onu gələn həftə bitirməliyəm, qurtarmalıyam. O gədənin deport eləməli, olunmalıdır elə gədələr. İlqar Hacıyev hədəf alan o İsveçrədəki gədə. Hamısı deport olunmalıdır. Hamısı deport olunmalıdır. Hamısı. Hamısı. Kim ki şərin yanındadır? Kim ki Əli Kərimlini Qabili, Real Avropanın Amerikanın tanıdığı gücləri hədəf alır, hamısı deport olunmalı. Bir mənalı olaraq. Tardı getdi. Ona görə Səhmət Ənəm, dəyərli soydaşlarım, sizlərdən xahiş edirəm. Yəni, mən bu videonu tez-tez paylaşın, bəyənin ki, tez hazır bir videom da var, onu da çəkim, bitirim, qutarım. Hər kəs Əli Kərimli, səni, anan, bacın, ölülərin, dirilərin əziyyət çəkir. Çekip İlqar Hacıyev'e görəm, Qabil'e görəm, ha? Şərəfsiz oğlu şərəfsiz. Sən kime göre didərgin düşmüsən ölkənlə? Sən kime göre bu günə düşmüsən? Əli Kərimli mi edib səni? Qabil mi edib səni? Baxıram videolarına, baxıram kanallarına. Şərəfsizlər, namussuzlar, namusunun üzerinden itlər belə keçənlər. 10 dənə video Əli Kərimli, Qabil, İlqar Hacıyev'e karşı çəkəndə bir dənə video İlham Əliyevə qarşı çəkmirlər. Çünki anaları, bacıları, hər şeylərin kaseti də var. Hər şeylərin hakimiyyətdə qara propagandası da var. Qara əməllərə də qurşanıblar. Məsələn, hamısı deport olunmalı. Bir mənalı olaraq. Əlbəttə ki, müasir texnoloji Almanya... Avropa, dünyanın avantgardı da Avropa. Almanya dünyanın üçüncü en büyük ekonomik ölkəsidir. Elbette ki, onların telefonların bütün cinsi de, her şey de izlenmelidir. Danışıqlarının bile izlenmelidir. Pul danışıqları, ne bileyim ne danışıqları, ne ötürüldü, ne inenildi, hamısı ortaya çıkarılmalıdır. En azından Avropa, Azerbaycan'a deport eləməsə de YouTube yasağı koyulmalıdır. Birbaşa məhkəmə qərarı YouTube'a getməlidir. Hansı efirə çıxsalar o efir dayanmalıdır. Qutardı getdi. Dəyərli əmətələrim, bəyənin paylaşın ki, belə mən baxım ki, 1200 bəyənməni keçdi. Növbəti videonu tez bazar çəkim. Çünki yaz işlərim, video işlərim çoxdur. Bugün bazar gününə istifadə edərək bunları yekunlaşdırmalıyam ki, sabah bunları təhvil verə bilim. Ona görə hər birinizə təşəkkür edirəm. Üsyana hazır olun. Tofiq Ağqulunun başına bir iş gəlsə, biz üsyan deyəcəyik. Biz üsyan deyəcəyik. Bunu açıq deyirəm mən. Ona görə hazır olun üsyana. Sağ olun, salamat qalın. Birazdan zaten yeniden canlı yayıma çıxacağım. Bəyənin və paylaşın.